olsun. Azərbaycan xalqına Qarabağ, Azərbaycan. Həftənin əsas hadisələrinə xəbərin statusunda işıq tutmağa çalışacağıq. Hər vaxtınız xeyir. Bakı bu həftə Türk Dövlətləri Təşkilatının 2 fərqli sferasından olan tədbirə ev sahibliyi etdi. Türk Dövlətləri Təşkilatına üzv ölkələrin qeyri-hökumət təşkilatlarının həmrəylik forumu və Türk Dövlətləri Təşkilatı media forumu. Türk Dövlətləri Təşkilatı tarixinin ən zirvə nöqtəsindədir desək yanılmarıq. Əgər əvvəllər təkcə liderlər səviyyəsində seyrək görüşlər keçirilirdisə, son illərdə həm ən ali səviyyədə, həm də konkret formatların müəyyənləşdirməsi üçün fərqli sahələrdə görüşlər baş tutur, problemlər ortaya qoyulur, müxtəlif səpkilərdə əlaqələr genişlənir. Elə Bakıda keçirilən 2 vacib forumda formal yox, konkret hədəflərin müəyyənləşdiyi proses kimi tarixə keçdi. İstər Türk dövlətlərinə üzv ölkələrin qeyri-hökumət təşkilatları, istərsə də mediası arasında vahid platforma kimi çıxış edilməsi atılan təməllərin nə qədər sağlam olduğunu göstərir. Bu proses bütövlükdə Türk Dövlətləri Təşkilatı çərçivəsində həyata keçirilən təşkilatlanmanın tərkib hissəsidir. Bəlli olduğu kimi artıq bir çox istiqamətlərdə vahid qurumlar formalaşdırılır və bu qurumlar əsasən koordinasiya fəaliyyətini həyata keçiriləcək. Müasir dövrdə isə təkcə Türk Dövlətləri Təşkilatı üçün deyil, həm üzv ölkələr üçün bütövlükdə ayrı-ayrı təsisatlar üçün ən önəmli məqamlardan biri informasiya təhlükəsizliyinin təmin edilməsidir. Digər mühüm məqam xüsusilə də inteqrasiyanın təməlində dayanan vətəndaş cəmiyyəti institutlarının prosesdə iştirak etməsidir və təbii ki, bu 2 xətt, 2 qanat nəticə etibarilə bütövlükdə ictimai rəyə təsir göstərən faktorlardır, mühüm geosiyasi alətlərdir və bu geosiyasi alətlərin də vahid bir mərkəzə toparlanması, vahid bir strategiyanın müəyyənləşdirilməsi vacib şərtlərdən biridir. Önəmli məqamlardan biri də ondan ibarətdir ki, hər zaman olduğu kimi Azərbaycan bu prosesdə birləşdirici bir rol oynayır. Bu zərurətdir. Yəni, Türk dövlətləri bütün xətlərlə inteqrasiyaya həyata keçirir. O cümlədən düşünürüm ki, media üçün də yer var, qeyri-hökumət təşkilatlar üçün də. İqtisadiyyatın öz yeri var, təhlükəsizlik məsələ ilə bağlı ayrı şəxslər, yəni dövlət şəxsləri. Burada da fərz edirəm ki, yerindədir bu tədbirlər. Qeyri-hökumət təşkilatlarından söz düşmüşkən bu mövzunun üzərində dayanmaqda fayda var. Müasir Azərbaycanın yeni bir tarixinin də 2020-ci ildən sonra yazıldığını nəzərə alsaq, elə QHT-lərin də fəaliyyətinə bu tarixdən diqqət yetirmək daha doğru olar. Dövlətin yeni reallıqları, qələbə strategiyası ilə həyata keçirdiyi daxili və xarici siyasəti onların fəaliyyətinə də birbaşa sirayət etdi. Nə gördük? Gördük ki, vətəndaş cəmiyyəti nümayəndələri qələbə strategiyasının planlı gedişinə vahid platformadan yekdilliklə dəstək verə bildilər. Bu, öz-özlüyündən də baş vermədi. Dövlət kursunun əsas istiqamətlərindən biri olduqlarından elə ən ali səviyyədə dövlətin dəstəyi də onlar üçün hədəflərə çatmaqda əsas meyar oldu. Prezident İlham Əliyevin rəhbərliyi ilə formalaşan dövlət QHT əməkdaşlığı modeli qarşılıqlı etimad, şəffaflıq və məsuliyyət prinsiplərinə əsaslanaraq sektorda canlanma yaratdı. QHT-lərin fəaliyyətinin keyfiyyətini artırdı. Bu siyasət nəticəsində QHT-lər milli maraqların müdafiəsində daha fəal mövqe nümayiş etdirir, ölkənin sosial-siyasi həyatında iştirak imkanlarını genişləndirir və dövlət institutlarının cəmiyyətlə əlaqələrinin güclənməsinə töhfə verir. Azərbaycan dövləti məhz əlverişli qanunverici institusional mühit yaradıb. Qanunvericilik mühitində biz QHT-lər üçün sərbəst fəaliyyəti nəzərdə tuturuq və o cümlədən dövlət QHT əməkdaşlığı nəzərdə tuturuq. Bunun da artıq institusional
formatları müəyyənləşib və elə bir sahə yoxdur ki, qeydlər orada dövlət orqanları ilə əməkdaşlıq etməsinlər. Azərbaycan istəyir xarici siyasət məsələləri ilə bağlı, istər iqtisadi inkişaf, sosial məsələlər, mədəni, humanitar sahələrdə dövlət qeydlərin iştirakını təmin edir. Demək olar ki, bütün dövlət proqramlarında qeyri-hökumət təşkilatları tərəfdaş kimi qeyd olunub. Və bu da dövlət orqanları ilə qeydlər arasında institusional əməkdaşlıq yaradır və onların bircə qarşılıqlı fəaliyyətini təmin edir. İkincisi isə Azərbaycan az saylı dövlətlərdəndir ki, bilavasitə birbaşa dövlət büdcəsindən qeyri-hökumət təşkilatlarının layihələrini maliyyələşdirir və bu qeyri-hökumət təşkilatlarının Dövlət Təsdiq Agentliyi tərəfindən həyata keçirilir. Agentlik tərəfindən hər il qrant müsabiqələri elan olunur və təxminən biz 450-dən çox hər il qeyri-hökumət təşkilatını maliyyələşdiririk. Onların xarici səfərlərini maliyyələşdiririk. Bu Azərbaycana məxsus bir modeldir və qeyri-hökumət təşkilatları fəal iştirak edirlər. Son illərdə Azərbaycan qeyri-hökumət təşkilatları sektorunda beynəlxalq nailiyyətlər də diqqət çəkir. Azərbaycan qeydələri artıq yerli çərçivədən çıxaraq qlobal platformalar yaradan, beynəlxalq əməkdaşlıq formatlarına rəhbərlik edən subyektlərə çevriliblər. 2025-ci ildə iki böyük beynəlxalq şəbəkə, Qlobal Cənub Qeydi Platformasının və Türk Dövlətləri Təşkilatına üzv ölkələrin qeydi platforması yaradıldı. Təbii ki, bütün bunlar Azərbaycanın qlobal və regional səviyyədə artan nüfuzunun göstəricisidir. Qeyri-hökumət təşkilatlarının xaricdə təşkil etdiyi tədbirlərin sayının artması, onların BMT səviyyəsində istinad mənbəyinə çevrilməsi və sektorda cəmiyyətdən keyfiyyətə keçidin güclənməsi də bu inkişafın əsas istiqamətlərindəndir. Azərbaycan nəinki regional format yaradır. Məsələn, biz bu günlərdə Naxçıvanda Türk Dövlətləri Təşkilatının qeydi platformasına təsis elədi Azərbaycanın təşəbbüsü ilə və həmin platformanın da rəhbəri Azərbaycan nümayəndəsi seçilir və daimi ofisdə Bakıda olacaq. Bundan daha böyük uğurumuz isə artıq bu qlobal Cənub Qeydi platformasının yaradılması və onun daimi ofisinin Bakıda olunması qərarının verilməsi oldu. Bundan sonra həmin platformu kimin rəhbərlik etməsindən asılı olmayaraq, məhz həmin platforma daimi olaraq Azərbaycanda fəaliyyət göstərəcək. Bu onu göstərir ki, Azərbaycan regional təşəbbüslərlə qlobal təşəbbüsləri əlaqələndirir və Azərbaycan qeyri-hökumət təşkilatları Azərbaycan Respublikasının ümumi inkişaf strategiyası ilə ahəngləşir, ayaqlaşa bilir. Cənab Prezidentin irəli sürdüyü vəzifələrin yerinə yetirilməsini ictimai təşəbbüslərlə tamamlayır, beynəlxalq əməkdaşlıq gücləndirir və Azərbaycan xarici siyasət məqsədlərinə çatmaq üçün öz potensialı daxilində aktiv töhfə verir və Azərbaycan ilk dəfə olaraq biz İraq türkmənlərinin, Suriya türkmənlərinin, Türkiyədə yaşayan türkmənlərin forumunu keçirdik. Bu doğrudan da çox vacib bir hadisədir. Bu həm də Azərbaycanın bu yumuşaq güc diplomatiyasını dəstəkləyirdi. Bu həftə Bişkekdə Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Kollektiv Təhlükəsizlik Şurasının iclası baş tutdu və təbii ki, Ermənistan son iclaslarda olduğu kimi burada da iştirak etmədi. Diqqətlər erməni rəsmilərinin açıqlamalarında idi. Ölkə parlamentində jurnalistlərlə söhbəti zamanı İrəvanın Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının zirvə görüşlərində iştirak etməmək, eyni zamanda sənədlərin qəbuluna mane olmamaq siyasəti ilə bağlı Ermənistan Xarici İşlər Nazirinin müavini Munatsakan Safaryan bildirdi ki, Ermənistan xarici siyasətini mövcud vəziyyətə uyğun olaraq öz maraqlarına əsaslanaraq həyata keçirir. Jurnalistlərin Ermənistan niyə KTMT-də qalmağa davam edir və hansı səbəbdən təşkilatdan çıxmır sualına Safaryan belə cavab verdi. Hələlik belə bir vəzifə qoymamışıq. Əgər belə bir inkişaf baş verərsə, hamı bundan xəbərdar olacaq. Ermənistanda balanslaşdırma siyasəti elan edilib və qərarlar onun çərçivəsində qəbul edilir. Bu, bizim bu mərhələdəki siyasətimizdir. Əlavə mövqelər ya da addımlar olarsa, biz onları elan edəcəyik. Munatsakan Safaryanın açıqlamasından bir neçə saat sonra parlamentin spikeri Alen Simonyan da bu məsələyə münasibət bildirdi, amma biraz fərqli şəkildə. Biz faktiki olaraq çıxmışıq, qalanını isə siyasi məqsədə uyğunluğumuzun və danışıqlarımızın öhdəsinə buraxın. Fəaliyyətini dondurmaqla məşhur bir
atasözündə olduğu kimi nə əldən qoyur, nə yardan doyur bir missiyasını yerinə yetirməyə çalışır. Yəni cəsarəti çatmır bir mənlə addım atsın. Nəticə etibarilə atmaq da istəmir. Çünki Ermənistan öz mövcudluğunu qütblər arası manevrlərlə qoruyub saxlamağa çalışır. İndiki şəraitdə isə Qərb blokunun hansı nəticələr əldə edəcəyi barədə bir yekun rəy formalaşmadığına görə, həmçinin hal-hazırda Avropa İttifaqının özünün təhlükəsizlik çətiri ilə bağlı ciddi problemlərin yarandığı bir vaxtda həmin istiqamətdə konkret addımlar atmaq niyyətindədir. Çünki Ermənistanın təhlükəsizliyini təminat verən faktorlar həmin o blokun çərçivəsində nəzərə çarpmır. Eyni zamanda Rusiya ilə bağlı məqamlarda da, yəni kollektiv təhlükəsizlik bağlı məqamlarda da Ermənistan vahid bir mövqe nümayiş etdirmə imkanları yoxdur. Çünki nəticə etibarilə Rusiya qoşunları Ermənistan ərazisində də hərbi bazası var. Eyni zamanda Ermənistanın faktiki olaraq iqtisadiyyatı hal-hazırda Rusiyadan və Rusiya tətbiq olunan sanksiyalardan yayındırmaq üçün atılan addımlardan ibarətdir. Onlar hesab edirlər ki, Ermənistan bu təşkilatda öz fəaliyyətini dayandırıb. Sadəcə olaraq Rusiya tərəfindən çox sərt xəbərdarlıqlar var ki, rəsmiləşdirmə bunu. Onlar gözləyirlər ki, indi Ermənistanda hakimiyyət dəyişilə bilər və Ermənistan yenidə öz fəaliyyətini orada davam edər. Düşünürəm ki, Nikol Paşinyan yenidə seçkini utduğu halda bu xülyalarda kənarda qalacaq və Ermənistan sonda o təşkilatı tərk edəcək. Ona görə ki, tamam, Ermənistanın Avropa Birliyi ilə, ABŞ-la münasibətlərin möhkəmlənməsi eyni zamanda o KMTT-də qalmaq üst-üstə düşmür. Ötən həftədə xəbər verdiyimiz kimi Birləşmiş Ştatların Rusiya-Ukrayna müharibəsini bitirmək üçün 28 bəndli sülh müqaviləsi hazırladığı və Ukraynaya təqdim etdiyi ilə bağlı məlumatlar yayılmışdı. Üstəlik bu maddələrin Ukraynanın suverenliyinə zərbə kimi də dəyərləndirilmişdik. Yəni bu sülhdən daha çox Rusiyanı dəstəkləyən, onu müharibədə qalib elan etməyin başqa bir forması idi. Bu həftənin əvvəli isə Birləşmiş Ştatlarla Ukrayna arasında Cenevrə görüşü baş tutdu. Cenevrədə aparılan danışıqların nəticəsi olaraq Kiyev və Vaşinqton Ukraynada sülhün əldə edilməsi üçün yenilənmiş və təkmilləşdirilmiş çərçivə sənədi hazırlayıblar. Bu barədə tərəflərin birgə bəyanatında deyilir. Sənədin özü isə hələlik dərc edilməyib. Rəsmilər bildirirlər ki, ölkələrinin nümayəndə heyətlərinin keçirdikləri görüş məhsullardır və birgə səylər nəticəsində Ukraynada sülhün əldə edilməsi üçün yenilənmiş çərçivə sənədi hazırlanıb. Tərəflər vurğulayıb ki, gələcəkdə istənilən sazişdə Ukraynanın suverenliyinə tam hörmət edilməli, davamlı və ədalətli sülh təmin olunmalıdır. Yəni 28 maddəlik dırnaqarası sülh planında qeyd olunan sərt maddələr burada çox güman ki, yer almır. Trumpın əgər biz bundan öncə vergi rüsumları ilə bağlı səsləndirdiyi mesajlara və fikirlərə diqqət yetirsək, onun bu proseslərdə bütövlükdə həm siyasi, həm iqtisadi proseslərdə özünə məxsus bir yanaşmasının olduğunu görə bilərik. Bu daha çox biznesmen təfəkküründən irəli gələn yanaşmadır. Maksimalist ideyaları irəli sürür. Daha sonra isə ən yaxşı halda üstün bir mövqeyə sahiblənməyə çalışır. Yəni olmasın 28 maddə, olsun 20 maddə. Amma nəticə etibarilə maddələrin hər biri nəticə etibarilə Amerika Birləşmiş Ştatlarının bölgədəki maraqlarının qorunmasına xidmət edir. Bu baxımdan düşünürəm ki, maddələrin sayı azala bilər, amma indiki şəraitdə Amerika Birləşmiş Ştatlarının sülh yaratma missiyasına alternativ bir missiyanın ortalığa qoyula biləcəyi inandırıcı deyil ki, nəticə etibarilə bununla digər tərəf də mahiyyət etibarilə barışmayacaq. Trump demişdi ki, bu əslində bir yol xəritəsi idi və orada heç də bütün o təkliflər mütləq deyildi. Yəni bunlar müzakirə predmeti idi. İndi bildiyiniz kimi Avropada öz fikirlərin bu ilə bağlı Avropa Birliyiyə daxil olan güclü dövlətlər, Ukrayna öz etirazları ilə yanaşı nəyi qəbul etməyə hazırdır və eyni zamanda yəni o layihə işlənir və dəyişdirilir. İndi gözlənilir ki, Ukraynanın demək olar ki, Zelenskinin göndərilən adamların Təhlükəsizlik Şurasının katibi ilə Xarici İşlər Naziri və bir də Kəşfiyyat İdarəsinin rəisi. Amerikaya səfərə gediblər o planla bağlı
hansı bir əlavə düzəlişlər etmək üçün kompromis axtarılır. Ondan sonra elə bil ki, Uitkov və Trumpın yeznəsi Kushner Moskvaya gedəcək. İndi nə dərəcədə bu səylər nəticəyə gətirəcək demək öncədən çətindir. Putin isə görünür 28 maddəlik planda israrlıdır. O, Qırğızstanda Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı sammitinin yekunlarına dair mətbuat konfransında bildirib ki, biz hələ də müxtəlif yerlərdə döyüş əməliyyatlarının dayandırılması barədə çağırışlar alırıq. Ukrayna qoşunları tutduqları ərazilərdən çıxacaqsa, döyüş əməliyyatları da dayanacaq. Çıxmayacaqlarsa, biz buna silahlı yolla nail olacağıq. Yəni, nəzarət etdikləri torpaqlardan belə geri çəkilsinlər deyir. Biz bunu 28 maddəlik planda da görə bilirdik. Bu əvvəldən Rusiyanın mövqeyidir və Rusiya faktiki olaraq öncədən bəyan etdiyi ərazilərə sahiblənmək istəyir. Yəni, qondarma təsisatların sərhədləri çərçivəsində, daha doğrusu vilayətlərin sərhədləri çərçivəsində Ukraynanın ərazisi sayılan tam üstünlüyə yiyələnmək və nəzarəti ələ keçirmək niyyətindədir. İndiki halda bu prosesin 85% başa çatdığı bildirilir və biraz çox, biraz az səsləndirilən fikirlər də var. Yəni, məsələn, Pakrovsk istiqamətində gedən döyüşlərlə bağlı ziddiyyətli məqamlar var. Amma nəticə etibarilə müharibənin dayandırma şərtləri iki faktor ola bilər. Rusiyanın baxış bucağına görə. Bunlardan biri Rusiya tam sahiblənir həmin ərazilərə və yaxud indiki şəraitdə atəşkəs elan olunur və Ukrayna həmin ərazilərdən geri çəkilir. Bu yeni deyil, ənənəvi olaraq Rusiyanın yanaşmasında nəzərə çarpan yanaşmadır. Putin çox sərt tələblərlə çıxış etdi Bişkekdə olaraq ki, bizim o tələblərimiz icra olunmalıdır və faktiki olaraq deyir ki, Ukrayna öz ərazisinin böyük bir hissəsini Rusiya birləşməsin, yəni boyuna çəkməlidir. Mümkün deyil. Gəlib Ukraynanın ərazisini işğal edir. Deyir ki, o mən özüm üçün müəyyənləşdirilmiş bir hissəsini elə bil ki, Ukrayna işğal edir. Nə işğal edir? Onun ərazisidir. Yəni, bu tamamilə məntiqsiz və eyni zamanda demək olar ki, meydan oxumaqdır. Düşünmürəm ki, onun bu tələbləri nəinki qəbul olunsun, heç müzakirəyə gətirib çıxsın. Sülh planları hazırlanır, danışıqlar həyata keçirilir, müharibə isə davam edir. Hər gün yüzlərlə hərbiçi həlak olur. Bütün bunların fonunda telefon danışığı qalmaqalı dünya mediasının diqqət mərkəzinə düşdü. Bloomberg iddia edir ki, Donald Trump'ın xüsusi nümayəndəsi Steve Witkoff ilə Rusiyanın dövlət başçısı Vladimir Putin'in köməkçisi Yuri Ushakov arasında telefon danışığı sızdırılıb. Witkoff Ushakova Putin'in Trump'la mümkün telefon danışığı zamanı hansı ifadələri işlətməli olduğu barədə məsləhətlər verib. Qeyd olunub ki, Kreml rəhbəri Ağ Evdən olan həmkarını uğurları ilə bağlı təbrik etməsi onu dəstəklədiyi və Trump'ı sülhsevər bir lider olaraq gördüyü ismarışlarını çatdırması diplomatik prosesi sürətləndirəcək. Mən olsaydım, telefonu açar və bu uğurdan dolayı prezidenti təbrik etdiyimi, onu dəstəklədiyimi, sülhsevər bir adam olduğuna hörmət bəslədiyimi və bunun gerçəkləşməsindən həqiqətən çox məmnun olduğumu təkrarlayardım. Bu telefon danışığından sonra Donald Trump'ın Rusiya-Ukrayna müharibəsi ilə bağlı 28 maddəlik sülh planı layihəsi müzakirəyə çıxarılıb. Maraqlıdır. Bu məlumatın sızdırılması hansı qüvvələrin marağındaydı? Müxtəlif yanaşmalar var. Bəzi ekspertlər hesab edirlər ki, bu Birləşmiş Ştatlarda, yəni Ağ Evdə əslində Amerika Birləşmiş Ştatlarının Donald Trump'ın sülh planının əleyhinə olan qüvvələr tərəfindən məqsədyönlü şəkildə yayılıb və bu sülh prosesinə mane olmaqdan ibarətdir. Amma qənaətimə görə bunun alternativi də ola bilər. Çünki aparılan müzakirələrin mahiyyəti, ritmi və bütövlükdə fəlsəfəsi başqa bir mesaj da verir. Bu mesaj həm Avropa İttifaqından olan ölkələrə, yəni NATO üzrə Amerika Birləşmiş Ştatlarının müttəfiqlərinə və eyni zamanda Ukraynaya da ünvanlana bilər. Yəni bu proses Rusiya ilə Ukrayna arasında koordinasiya olunur, əlaqələndirilir. Baxımdan da bütün digər cəhdlərin hər hansı bir formada perspektivi yoxdur. Bu Zelenski ilə keçirilən müzakirələr ərəfəsində nəbz yoxlanmasına xidmət edən bir addım da ola bilər. Bu plan əslində ortalığa çıxmışdı ki, Donald Trump
o Rosneft və Lukoyla sanksiyaları ya ləğv etsin, ya da dondursun. Baş tutmamışdı və ortalığa indi bununla elə bil ki bir cavab gəlirdi. Halbuki əslində düşünmürəm ki o lent yazıları ABŞ-a hansısa bir zərər verdi. Əksinə olaraq Rusiyanın kifayət qədər belə deyək müasir diplomatiyadan uzaq oyunların həyata keçirməsini nümayiş eləyir. Nüfuz gətirən Rusiyaya bu hadisə deyildi. Bu həftəlik bu qədər. Gələn həftə yenidən görüşənə qədər hələlik. Eşq olsun Azərbaycan xalqına, Qarabağ, Azərbaycan.